Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Yeni bir mənzilimiz çıxıb satışa Xırdalanda mərkəzdə Heydər Parkının qarşısında Kupçalı 17 mərtəbəli binanın 15-ci mərtəbəsində 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Gördüyünüz bütün əşyalar qalır. Mənzilin 2 balkonu var. Burada uşaq otağı. Mənzil 2 otaqdan 3 otağa düzəlib. 87 kvadratdır, kupçalıdır, ipoteka yararlıdır. Burada bir eyvan hissəsi, gəldikdə dəhliz, sanitar qovşaq, aksesuarlar hamısı quraşdırılıb. Burada yerləşir geniş bir yataq otağı. Buradan da eyvana çıxış var. İki eyvanı var. Nəzərinizə çatdırım ki, burada da gördüyünüz bütün əşyalar qalacaq. Kupçalıdır, ipoteka yararlıdır. Düz parkın qarşısında yerləşir. Bura pirxoji və mətbəx. Mətbəxdə də gördüyünüz bütün əşyalar qalır. Mənzilin kvadratı 87 kvadratdır. 2 otaqdan 3 otağa düzəlmədir. Start qiymət 145 min təyin olunub. Real alıcı ilə qiymətli razılaşma olacaq. Bu günə bu qədər, sağ olun.